Nə xoş gəlmisiniz. Bu günləri sizlə birlikdə Azərbaycan dili 4-cü sinif dərsliyində səhifə 138 və 139-dakı çalışmaları işləyəcəyik. Gəlin birinci çalışma ilə tapşırıqlara başlayaq. Əsərə çəkilmiş illüstrasiyaya bax. Nə baş verdiyini təxmin et. Sonra kitabı tərsinə çevirərək oxu. Gəlin bu şəkli baxa. Biz burada nə görürük? Beşitəkür uşağı, alabaşı, yəni iti və ilan görürük. Baxın, burada qırmızı xəttə almışam. Biz bundan nə təxmin edə bilərik? Məsələn, balaca fikrətinin yanında heç kəs yox idi alabaşdan başqa və onun otağına ilan giribmiş. Bu şəkildən də biz anlaya bilərik ki, alabaş həmin ilanı üzerinə hürür və onu qovmağa çalışır, qoymur ki, fikrətə yaxın gəlsin. Məsələn, bizim təxminlərimiz bu yöndə olacaq. Gəlin indi çərçivədəki isə baxaq. Alabaşın ağzı pəncələri qana bulaşıb. Birdən gördüm ki, sənin beşiyin yanına bir ilan düşüb qalıb, yanına bir ilan düşüb qalıb. Başı qan içindədir. Sən demə, ilanın beşiyi sərh süründüyünə görən alabaş onun üstünə atılmış pəncələri ilə əfini ora-bura vurub öldürmüşdü. Deməli, bizim təxminimiz də doğru oldu. Sizin təxminləriniz necə idi? Mətindəki həqiqət sözünə əvəz edə bilər. Burada qırmızı xəttə almışam həmin sözü. Mənim həqiqi dostummuş, doğru dostummuş deyə bilmərik və real dostummuş deyə bilmərik. Əsl dostummuş mənasındadır. Baxın, mənim əsl dostummuş. Cavabımız B variantı olacaq. 3-cü cəhəlməyə keçməzdən öncə gəlin qaydamızı oxuyaq. Bəzi hallarda mübtəda xəbər mübtəda ilə uzlaşmaya da bilər. Müftada cəmdə işlənmiş heyvan və quş adları bildirərsə, xəbər həm cəmdə, həm də təkdə ola bilər. Məsələn, qoyunlar mələşirdilər, qoyunlar mələşirdi. Müftada cəmdə işlənmiş cansız varlıq bildirərsə, xəbər həmişə təkdə olur. Məsələn, işıqfordan maşınlar dayandı. Biz keçən dərsimizdə xəbərin mübtəda ilə uzlaşmasını keçmişdik. Həm şəxsə görə, həm də ə, biz bilirdik ki, cəmdədirsə mübtəda, xəbər də cəmdə olur. Mübtəda təkdədirsə, xəbər də təkdə olur. Burada bir qayda vardır ki, bu da sizə burada verilmişdi. Əgər canlıdırsa, mübtəda olması, yəni heyvan və quş adlarıdırsa, o zaman biz xəbəri həm təkdə götürə bilərik. Yəni həm uzdaşa bilər, həm də uzanma bilər. Yəni təkdə də götürə bilərik, həmcə, həm də tək ola bilər. Məsələn, burada sizə verililibdi. Məsələn, başqa necə deyə bilərik biz? İnəklər otlayırdı, inəklər otlayırdılar. Görürsünüzmü? Cəmdədir heyvan adı, yəni inək cəmdədir, ancaq xəbərimiz həm təkdə oldu, həm də cəmdə oldu. Hər ikisi də olur çünki onlar heyvan və quşa var bildirir. Eyni şəkildə məsələn qarğa havada uçur. Qarğa e, qarğalar havada uçurdu. Qarğalar havada uçurdular. Burada da eyni şəkildə həm təkdə ola bilər, həm də cəmdə. İndi isə deyir ki bizə cəmdə işlənmiş. Baxın, mübtədə cəmdə işlənmiş cansızdırsa. Burada maşınlar dayandı veribdi. Məsələn biz nə deyə bilərik? Kitablar masadan töküldülər deyə bilərik. Xeyr. Cəmdə oldu. Kitablar nədir? Cansızdır da belərik ki. Və cəm dəşənib. Mübtədadır. Kitablar töküldülər olmayacaq. Kitablar töküldü olacaq. Kitablar yerə töküldü. Belə. Ümid edirəm ki, qaydanı izah edə bildim. Yəni çox asan qaydadır. Əgər cəmdədirsə və cansızdırsa, xəbərimizi təkdə yazırıq. Əgər cəmdədirsə, heyvan və quş adı bilirsə, o zaman xəbərimiz həm tək ola bilər, həm də cəm ola bilər. Gəlin 3-cü cümləyə baxaq. Hansı cümlələrdə xəbər mübtəda ilə uzlaşır? Karandaşlar yerə dağıldı. Dağıldı xəbər, nə dağıldı? Karandaşlar dağıldı. Mübtədamız cəmdədir, xəbərimiz təkdədir. Buna görə mübtəda uzlaşmayıbdir. Amma cümləmiz doğrudur. Nəyə görə? Çünki karandaşlar cansız varlıqdır. Təkdə işlənib, deməli xəbər necə olacaq? Təkdə olacaq. İkinci, sərçələr pəncərəyə qondu. Qondu xəbər nələr sərçələr. Altından çəkdik bir xəttimizi. Mübtədamız sərçələr, cəmldədir. Xəbərimiz isə təkdədir. Amma yenə cümləmiz doğrudur. Sərçələr quşdur. Bilirsiniz ki, quşdursa həm təkdə ola bilər, həm də cəmdə ola bilər. Sərçələr qondulardı ola bilər. Sərçələr qondu da ola bilər. Cümlə düzdür, amma uzlaşmır. Çünki biri cəmdir, biri isə təkdir. Dostlarım mənə dərslərimdə kömək etdilər. Kömək etdilər xəbərdir. Kim dostlarım? Burda dostlarım nədir? Cəmdədir. Kömək etdilər də cəmzədir. Hər ikisi cəm olduğu üçün bu uzaşmış olacaq. Pişik şey görən itlər hürməyə başladılar. Başladılar xəbər? Nə, ə, nə başladılar? Yəni kim başladı? İtlər başladı, düzdür? Nələr başladı? Hürməyə. İtlə. Aha. İtlər burada nədir? Cəmdədir. Başladılar nədir? O da cəmdədir. Hər ikisi cəm olduğu üçün uzlaşırmı? Təbii ki, bəli. Cümləmiz doğrudurmu? Yenə bəli. Çünki it heyvandır, bilirik ki, heyvandırsa həm təkdə ola bilər, həm də cəmdə ola bilər ki, burada da cəmdə işlədilmişdir. Burada cavabımız 3 və 4-cü cümlələr olacaq. Cümlələri tamamla. Biz ailəimizlə gəzintidən qayıtdıq. Baxın, biz var, mübtədaımız bizdir. Biz qayıtdım ola bilər, xeyr və biz qayıtdılar ola bilər, xeyr, biz qayıdacağıq. Sonra çiçəklər otağa daha da təravət vermişdi. Çiçəklər əslində bilir ki, canlı varlıqlardır, amma heyvan və quş deyil bizdən. Heyvan və quş dediyi üçün ə, biz çiçəkləri cansız varlıq olaraq götürəcəyik. Çiçəklər vermişdi, təravət vermişdi. Yəni təkdə olacaq. Ee, uzlaşmamız pozulubmu burada? Bəli, uzlaşma pozulub. Çiçəklər cəmdə vermişdi. Yəni xəbər isə təkdə olacaq. Baxaq. Sonra salqayalar bəlkəmin dalğaların qarşısında dayanmışdı. Qayalar nədir? Cansızdır. Deməli xəbərimiz necə olacaq? Təkdə olacaq. Salqayalar dayanmışdı. İkidə bir az çaşa bilərsiniz, özünüzü çaşdıra bilərsiniz. Məsələn, deyə bilərsiniz, canlıdır. Çiçəy biz biz bunu niyə həm təkəmcəm edəmirik? Çünki bizdən nə olsun canlı da heyvan və quş adlarımı deyirik, həm cəm, həm də təkdə ola bilər. Burada çiçəkləri cansız varlıq olaraq götürməliyik ki, xəbərimiz də o zaman təkdə olmalıdır. Çiçəklər tərəvət vermişdilər də biraz dilimizə uyğun gəlmir. Ona görə düzgün cavab belə olacaq. Ümid edirəm ki, izahımı bəyəndiniz. Sizləri çox sevirəm və dərslərinizdə uğurlar arzu edirəm. Nə yaxşı ki, varsınız. Kanalıma abone olmağı, videolarımı bəyənməyi və dostlarınızla paylaşmağı unutmayın. Sağ olun.